Türkiyənin Sivas şəhərində yaşayan 71 yaşlı Erdoğan Güzel ölkəsində ən kiçik bıçaqları hazırlayır. 23 ildir bu sənətlə məşğul olan usta min bıçaqları ilə Guinness-in rekordlar kitabına düşmək niyyətindədir. Bu məhsulları zərgər dəqiqliyi ilə hazırladığını deyən Erdoğan Güzel ən kiçik bıçağının 7 mm olduğunu bildirir. Guinness-in rekordlar kitabının nümayəndələri onun namizədliyini qeydə alıb. 2 santimlik açılır kapanır bıçaq. 1,5 santime yakın hançer. 7 milimine de yaptım, onu hediye ettim. Ancak ben bu konuda son derece kararlı ve iddialıyım. Guinness Rekorlar kitabına zanaat dalında Sivas'ımı ve Ay Yıldızlı Bayrağımı sokacağım. Yeniliyorum. 5 milimlik Japonya'nın bir kasabasında yapıldı. Ancak internette araştırmamda en ufak bir veri tabanına ulaşamadım. O 5 milim yaptı ve 4,5 milimini çok kısa zamanda yapıp kamuoyunun dikkatine, beğenisine sunacağım. Türkiye'nin Sivas şehri bıçak ustaları ile meşhurdu. Lakin son dövrler bıçakçılık sənətinin unutulması ve gençlerin bu sahədən uzaqlaşması müşahid olunur. Erdoğan Güzel qeyri-adi məhsullarla həm də bu sənətə marağı artırmaq istədiyini deyir. O, müxtəlif məhsullardan, heyvan sümüklərindən, buynuzlarından istifadə edərək bıçaqlar hazırlayır.